Haberçiye baxırsınız. Bugün Türkiye Cumhuriyeti'nin kurucusu olmuş Mustafa Kemal Atatürk'ün vefatının 76. yıl dönümüdür. Bütün Türkiye ərazisində təntənəli keçirilən bu tədbirdə Recep Tayyip Erdoğan'ın Atatürk barədə dedikləri dikkat çekib. O, Atatürk için çok hoş sözler söylüyor. Baxmayaraq ki, Türkiye cəmiyyəti Erdoğan'ı Atatürk ənənələrini tanımayan siyasetçi kimi tanıyırdı. Altıdır ki, Türkler bugünü böyle coşku ile yaşıyorlar. Onlar bugüne Atatürk'ü anma günü deyirlər. Çünkü Türk Cumhuriyeti'nin kurucusu olan Mustafa Kemal Atatürk 1938-ci ilin məhz bugünü vəfat edib. Saat 9.05'de İstanbul'daki Dolmabahçe Sarayı'nda tutulduğu siroz xəstəliyindən dünyasını dəyişən Cumhuriyet lideri önce Ankara'daki Etnografiya Muzeyinde dəfn edilib. Ölümündən 15 il sonra ise Atatürk'ün qəbri Ankara'da onun şərəfinə tikilmiş anıt qəbristanlığına köçürülüb. Türkiye'de artık bir əninə halına almış bu anın tədbirləri həm də hökumətin güclüsü kimi dünyaya tanıdılır. Nə qədər fərqli düşüncələrə sahib olmalarına baxmayaraq, bütün siyasi partiya liderləri Atatürk adına çiyin-çiyinə gəlməli olur. Bugün də həmin mənzərə var idi. Anıt qəbristanlığındakı mərasimə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Baş Nazir Əhməd Davutoğlu, müxalifət lideri Kemal Kılıçdaroğlu da daxil olmaqla digər siyasilər gəlmişdi. Recep Tayyip Erdoğan'ı Türkiye cəmiyyəti daha çox Atatürk ənənələrinə sadiq olmayan biri kimi qiymətləndirir. Burada diqqət çəkən məqam da o idi ki, Erdoğan'ın prezident postunda ata lideri haqqında dediği xoş sözlər hər kəsi təəccübləndirdi. 1881'de doğan ailesiyle, eğitimiyle, askeri ve siyasi hayatıyla, yaşam tarzı ve fikirleriyle konuşulan, öğrenilen ve öğretilen bir Atatürk, İnanıyorum ki en başta onun aziz hatırasına gösterilebilecek en güzel hürmet olacaktır. Erdoğan'ın çıxışına bakmayarak prezident anıt qəbrə yaxınlaşarken hərbiçilerin Mustafa Kemal'ın əskərləri izləməsi də kameralardan yayınmadı. Atatürk'ün xatirəsi bugün bütün ölkə ərazisində yad edilib. Bakıda da anın mərasimi keçirildi. Türkiyənin Azərbaycandakı səfirliyində baş tutan mərasimdə Türkiyə bayrağı yarıya dək indirildi. Bir sözlə Atatürk sevərlər bugün də onun ruhuna olan hörmətlərini göstərməyə çalışdılar.